Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sosial təminat sisteminin mühüm komponenti olan pensiyaların məbləğində artım 2022-ci ilin ilk rübündə də davam edib. Big Az xəbər verir ki, bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib. Məlumata görə, bu ilin yanvar-mart aylarında pensiyaların orta aylıq məbləği daha 9,4% artaraq 1 aprel tarixinə 363 manatı. O cümlədən yaşa görə pensiyaların orta aylıq məbləği 9,1% artaraq 394 manata çatıb. Ümumilikdə həyata keçirilən ardıcıl sosial islahat paketləri pensiyalarda ciddi artıma imkan verib. Son 3 ildə minimum pensiya 2,2 dəfə artıb. Həmçinin 2018-ci ildən ötən dövrdə orta aylıq pensiyada 75%, o cümlədən yaşa görə orta aylıq pensiyada 70% artım baş verib qeyd olunub.